İrandakı 1979-cu il fevral inqilabının lideri sayılan Ayətullah Musəvi Xomeyninin doğulduğu Xomeyn və Qum şəhərlərindəki ev muzeyləri yandırılıb. Bu barədə İran International məlumat yayıb. Məlumata görə etiraz aksiyalarında Tehran hakimiyyətinin hərbi polis qüvvələri tərəfindən öldürülənlər nümayişlə yad edilib. Aksiya iştirakçıları diktatora ölüm, Xomeyniyə ölüm şüarları səsləndiriblər. Qeyd edək ki, İranda 2019-cu ilin noyabr ayında ərzaq mallarının qiymətlərinin qalxmasına etiraz yürüyüşlərində 1500-dən çox aksiya iştirakçısı hərbi polis qüvvələri tərəfindən qətlə yetirilmişdi. Həmin qurbanların şəkilləri də dünənki yürüyüşdə qaldırılıb. Böyük atışlara.